Dövlət İmtihan Mərkəzi tərəfindən 2020-ci il iyun ayından etibarən hər həftə sonu ümumi 9 illik və tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılır. Ali və orta ixtisas təhsil müəssisələrinə qəbul imtahanlarının keçirilməsinə başlanılır. Bu barədə mərkəzdən məlumat verilib. Bildirilib ki, Dövlət İmtihan Mərkəzi Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrini nəzərə almaqla koronavirus infeksiyasının ölkə ərazisində yarada biləcəyi təhlükənin qarşısını alması üçün görülən tədbirlərə uyğun olaraq imtahanları xüsusi sosial izolyasiya qaydalarına riayət etməklə təşkil edəcək. İmtahan binalarında tibbi profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlər həyata keçiriləcək. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtahan iştirakçıları üçün imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən ediləcək. Girişdə bütün imtahan iştirakçılarının hərarətinin yoxlanılması təmin ediləcək. Bir imtahan zalında isə maksimum 15 nəfərin əyləşdirilməsi nəzərdə tutulur. Bütün imtahan iştirakçıları tibbi maska taxmalıdırlar. İmtahanların müxtəlif rayon və şəhərlər üzrə həftə sonu günlərində keçirilməsi nəzərdə tutulur. Hər imtahan günü və ona uyğun rayon və şəhərlərin adları yaxın 2-3 gün ərzində elan olunacaqdır. İmtahana buraxılış vərəqələri hər imtahan günündən 5 gün əvvəl Dövlət İmtahan Mərkəzinin saytında yerləşdiriləcək.